Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi yessir ve la tu'sir sehil aleyna ya rabbel alamin. Qala al-hakim fi muhkam kitabihi al-karim. Əuzu billahi mineşşeytanirracim. Ve ibadurrahman allazina yamshuna alal-ardi hawnan ve iza khatabahumul cahilun qalu salama. Sadaqallahul aliyyul azim. Peyğəmbər alı Peyğəmbərə sələvat seçədər. Allahümme sələ Muhammed və ali Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, mühtərəm məscidimizin əhlinə, böyüklərimizə, Seyyid Peyğəmbər balalarına, bizi izləyən, səsimizi eşidən hər kəsə Allahdan diləyək, etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan hacətləri rəva eləsin inşallah. Bəli, bugün cümə günüdür və eyni zamanda Səfər ayının 5-i İmam Hüseyn əleyhissalamın o 3 yaşlı balası xanım Rüqəyyə salamullahi əleyhanın da şəhadət günüdür. Biz o münasibətlə bütün dünya müsəlmanlarına, əhl-i beyt sevərlərə, sizlərə, başda zəmanə imamımız, ağamız İmam-ı Zəmanə Cəlallahu Teala zöhürəhü şərifə təsliyyət diləyirik, başsağlıq diləyirik. Allah dünyada onların ziyarətin, övbada da şəfaətin bizlərə nəsib eləsin inşallah. Və eyni zamanda bugün cümə günüdür, cümə seyyidül əyyamdır, həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən ruzili, ən bərəkətli, ən nurani bir gündür. Allah bu günün bərəkətindən, feyzindən, fəzilətindən bizi binəsib eləməsin. Bugün sizinlə Qur'an-ı Kerimin mübarək Furqan suresinin 63-cü ayəsi haqqında təvazukarlıq, mütəvazi insanın xüsusiyyətləri barəsində danışacaq və sonda xanım Rüqəyyə salamullahi əleyhanın da o qəmli, şəhadətli müsibətinə də işarət edərik. Uca Rəbbimiz Qur'an-ı Kerimdə buyurur və ibadur rəhman əlləzinə yəmşunə ələl ərzi xovnən və izə xatəbəhum cahilun qalu səlama. Rəhmanın, yəni Allahın, mehriban və bağışlayan rəhman olan Allahın o xas bəndələri, mütəvazi bəndələrinin xüsusiyyəti barəsində bu ayə danışır. Buyurur, rəhmanın bəndələri, mütəvazi insanlar o kəslərdilər ki, yer üzərində çox aramlıqla, rahatlıqla gəzərlər, yeriyərlər. Və izə xatəbəhumul cahilun. Nadanlar və cahillər ola onlara xitab etdikdə, qalu səlama. Onu çox gözəl və mehribancasına qarşılayarlar. Bu, mütəvazi insanın Qur'an məntiqi ilə onun izahıdır. Bir özün təsəvvür elə, gör, cəmaat içərisində bu hal səndə varsa, xoş sənin halı var. Əgər biri ümumilikdə yeriyəndə mütəvazi halda, təkəbbürlə, eqaizcəsinə yerimirsən və nadan insanlar sənə bir söz deyəndə mülayimcəsinə ona cavab verirsənsə, bu mütəvazi insanın xüsusiyyətidir. Burada bir olmuş hadisə Həzrəti Loğman əleyhissalamla bağlı yadıma düşdü. Deməli, bildiyimiz kimi Həzrəti Loğman əleyhissalam hələ Peyğəmbərdir, Peyğəmbərdir, onunla işimiz yox. Amma 114 surədən biri Həzrət Loğmanın adınadır. 114 surədən biri Loğman surəsidir.
özü qara dərili. Qara dərili insanların bilirsiniz də, dişləri fitrətdən, xilqətdən, yaradılışdan ağdır. Sən, mən səhər, günorta, axşam dişimizi fırçalasaq da, onlar tək, onlar qədər heç dişimiz ağ olmur. Bir yerdən keçərkən bunun qara dərli olduğuna görə bir dəstə insanlar, o cahil və nadanlar buna söz ataraq öz dilimiz desi, ayət-i şərəfə nə buyurur? Əzə xatəbəhumul cahilun. Cahil və nadan insanlar onlara xitab etdikdə qalu səlama, onlara mehribancasına və ya salam verib keçər, salam deyər, soğuşar. Həzrət-i Loğman əleyhissalam hiss edir ki, bunun bu qiyafəsinə görə, dodağının iri olması, dərisinin qara olmasına görə ələ salırlar, məskərə rixşənd eləyirlər. Həzrət-i Loğman əleyhissalam çox mütəvazicəsinə deyir ki, nəqşə gülürsüz, yoxsa nəqqaşa? Əsl nəqş çəkən, şəkli çəkən kimdir? Rəhman və rəhim olan Allah. Dünyada heç bir analoqu, bənzəri, tayı, oxşarı olmayan yeganə rəssam olan Allahdır. Bilirsinizmi niyə? Heç bir rəssam su üzərində rəsm əsəri nümayiş etdirə bilmir. Su hərəkətdə olduğundan rəsm əsəri istədiyi kimi şəkil alınır, dağılır, formasını ala bilmir. Amma hər birimizin şəklini uca Rəbbimiz suyun üzərində hansı su hər kəsə bəllidir. Ata nütfəsi, ata nütfəsindən ana rəhmi, Həzrət-i Adəmdən xatəmə, xatəmdən bugünə bir insanın barmaq izləri belə bir-birindən üst-üstə düşmür. O qabaqcıl və inkişaf etmiş ölkələrdə bütün o seçkilər, referendumlar, müəyyən cinayət zamanı, axtarış zamanı əl izləri, yəni təkrarlanmır mənim əl izim, sənin əl izim. Allah Qurani Kərimdə buyurur ki, biz ki insanları qəbirdən ki qaldırarıq, qalxızıb qiyamətə gətirərik, biz onların barmaq izlərinə qədər, o qollara qədər yenidən bərpa edərik. Bu Allahın hikmət və əzəmət qüdrətinin göstəricisidir. Həzrət-i Loğman əleyhissalam deyir ki, nəqşə gülürsüz, yoxsa nəqqaşa? Və ardıca deyir ki, siz mənim qara dərli olduğuma görə mənə lağ eləyirsiniz. Ələ salırsınız, rixşənd eləyirsiniz, istihzab, məskər edirsiniz. Amma mən halımdan Allaha asi deyirəm, şakir şikayətçi deyirəm, mən şükür eləyirəm. Həmd eləyirəm. Deyir, Allah gör məni necə gözəl yaradıb. İndi bu ağ dərli olub bunlara gülənlərə gör necə qəlbi qırmadan, amma Allahın əzəmət və qüdrətini onlara yetirəcək qədər şəkildə, formada izah. Deyir, əgər sizin ağ dərizdən bir parça mənim bədənimə, üzümə hara qoyulsa, deyərlər, bu yara-xora xəstəliyinə tutulub, görkəmli. Amma mənim bir dərimdən bir nöqtə bir yerə bədənizin, məsələn, yanağızı olsa, o xal olar, sizə gözəllik olar. Gör Allah məni necə xalqı Subhan gözəl yaradıb. Subhanahu və Teala. Yəni gör, insan Allahın əzəmət və qüdrətin gözəl bir şəkildə analiz və təhlil etsə, dünyada gözəllikdən başqa bir şey yoxdur. Hara baxsın, Allahın əzəmətini insana xatırladar. Və onlar da böyük insanlardır ki, ayət-i şərifədə buyurur, Və ibadur rəhman əlləzinə yanşunə ələlə ərzi xovunan. Rəhmanın o bəndələri yer üzərində yeriyəndə yerişlər. Bəzi insanların o təkəbbürlü yerişləri var. Yəni, yəqin ki, sizlər də görmüşsünüz. Xüsusilə o, biraz cavan olanda indi əgər 40-dan sonra düzəlməyibsə, ta düzəlməyə keçib də, yəni o rəyasətdə olanlar, müəyyən işdə, vəzifədə. Biz o cavanlıq mərhələsində yəqin ki, fikir vermişik, bəlkə də özümüz də
O bəzən elə cavanı görsən, yeriyəndə o təyyarə havaya qalxan kimi o qanadlarını açar. Elə bilirsən ki, elə indi havaya qalxacaq, havaya uçacaq. Yəni, yerişdən belə insanın o mütəvazi və yaxud da təkəbbür olma halı bəlli olar. Ona görə Uca Rəbbimiz buyurur, اِذَا وَاِذَا خَاتَبَهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا Cahil və nadan insanlar onlara söz dedikdə, söz attıqda onlara salam verib keçərlər. Onlara onların təfəkkürü ilə yox, gözəl bir şəkildə davranış edib keçərlər. Hədislərdə varımızdır, mən təvazı'a rəfə'a. Kim təvazukarlıq eləsə, o ucalar və yüksələr. Xalq və xaliq yanında, cəmat və Allah yanında ucalmaq istəyirsənsə, mütləq şəkildə mütəvazı ol, təvazukar ol. Təvazukarlığın əlaməti xalqla qaynayıb qaçışmaqdır. Özü onlardan ayırmamaq, seçməmək. Hədislərdə var, Peyğəmbər sələvatullahın əxlaqından yazırlar barəsində. Bir yerdə oturanda fərqli oturmazdı, fərqli davranmazdı. Qaynayıb qaçışardı, hətta Peyğəmbəri tanımayıb, amma soruşublar hardadır, deyiblər orada əyləşib, gəlib yaxınlaşanda, Əyyukum Rasulullah, sizlərdən hansınız Peyğəmbərsiniz deyə müraciət edərdilər. Biharul Ənvar 47-ci cild və 47-ci səhifəsində bu hədisi şərif keçir. Mərhum Əllamə məclisi nəql edir ki, Peyğəmbəri tanımayan gəlib o dəstənin, sahabənin içərisində soruşardı ki, Əyyukum Rasulullah. Yəni, bu cür insanlarla qaynayıb qaçışmışdı. Və bir də bir şeyi unutmayaq, bəzən Allah hər birimizin xəta, nöqsan günahlarını bağışlasın. Bəzən insan ibadətlə də təkəbbür halında ola bilər. Məyər məlun şeytan ibadət etmirdimi? Bəzi hədislərdə var, yer kürəsinin ilə bir nöqtəsi yox idi ki, orada ibadət eləməsin. Mələklərə peş namaz dayanardı, 6000 ildən artıq səcdə etmiş sənin mənim nə ömrüm, nə o həddim. Amma onu o həddən azdıran və çaşdıran və o məqamı əlindən alan hansı günahı oldu? Təkəbbür təvazuun tam əksidir. Gecə zülmət kimi də bir-birinə zidd olan. Odur ki, ibadət də insanı çaşdıra bilər. Misal və örnək vurum ki, məsələ tam aydın olsun. Görürsən, biri 30 yaşında, biri 35 yaşında fərq eləməz. İbadətə gəlib, bir 5 il, 10 ildir ibadətdədir. Bir günahkar görəndə az qala sözüm biraz sərt və kəskin də səslənsə, heç insanı baxımdan ona o qədər diqqət eləmir, fikir vermir, elə bilir, tab onun ibadəti var, o günahkardır deyə bu məqam sahibdir, əsla belə eləməyir. Günahkarı aşağılamaq olmaz. Sən özün də günahsız deyilsən. Dində olduğun halda, Quran əhli olduğun halda, sadəcə bəzisinin günahı görünür və bilinir deyə ittiham olunur. Amma sən günahı örtbastır eləmirsən, bilinmir deyə sən o günahkarın üstünə fikir baxmandan üstələyə bilərsən. Amma bəzən yaxşılardan uzaq, bəziləri ilə namazının arxasında günahına məşğul deyil, bəzisi əlindəki təsbihin arxasında, bəzisi əlindəki üzüyün, bəzisi üzündəki saqqalın, bəzisi alnındakı möhrün, bunlar tam 100-100 göstəricilər döyür, ha? Tarixdə nümunələr var. Mən biraz çox danışıb, bu məsələlərə toxunub
dində olmayanların dində olanlara söz deməsinə şərait fürsət yaratmaq istəmirəm. Amma istəyirəm məsələnin mahiyyətini sizə izah edəm ki, aramızda bəzən görürsən elə ibadət edənlər var ki, o günahkarları başqa cür qələmə verir. O qədər dəyər, qiymət, hörmət. Amma eşidibsiz, Həzrəti İsa Peyğəmbərin dövründə bir xanımı zina ilə ittiham edirdilər və qərara gəldilər ki, onu daşqalaq eləyələr. Bəlli bir yer var idi, cəmaat toplaşdı, hərən əlində bir daş. Həzrəti İsa Peyğəmbər salavatullah, Allahın salavat salamı olsun ona, gəlir. İndi hamı əlində daşı götürüb o qadını atıb, daşqalaq eləyib, daşın altında qalıb ölməsi üçün toplaşıb ora. Həzrəti İsa Peyğəmbər bir söz dedi. Dedi, kimin günahı yoxsa daşı o atsın. Kimin günahı varsa daşı ona yox, yerə atsın, ya özünə atsın, belə bir ifadə keçir. Deyir, bəziləri daşı yerə, bəziləri özünə, bir nəfər belə tapılmadı ki, daşı qadına atsın. Biz bəzən günahkarları o qədər sərtcəsinə tənqid, bəzən təhqirə keçirik. Amma unutmuruq ki, sən özün də günahkarsın, mən özüm də günahkaram. Bəli, onun islah olması üçün, düzəlməsi üçün əmri bir məruf nəhyəzi münkər etmək gözəldir. Amma daha onu heç bir adam yerinə saymayasam, bu dinimizə görə icazə verilən məsələ deyil. Mən bir dəfə bunu danışmışdım, bəlkə də digər xətiblərdən də eşidibsiz. Mövzumuz təvazukarlıqdır deyə və günahkarı islah eləmək üçün çalışmalıyıq, onu aşağılamaq üçün yox. Bir olmuş hadisəni deyim sizə, Ayətullah Şeyx Şüştəri ağa məzhəbimizin çox görkəmli simalarından olub, böyük alimlərindən, böyük dahi şəxsiyyətlərindən əsərlər var, xüsusilə Əl-Xəsaisül Hüseyniyyə, İmam Hüseyn əleyhissalamın o Kərbəla hadisələrini çox yazıb, Əl-Məvaizül Ədədiyyə və digər əsərləri. Dövrünün də seçilib sayılan böyük alimlərindən və dövrünün müctəhidi olub, istihad əhli olub. Deyir, bir gün bu məsciddən çıxanda böyründə tələbələri, dövrün alimidir, seçilmiş, sayılmış, görkəmli şəxsiyə, müridləri çevrəsində məsciddən çıxanda bir cavan əlində şərab şüşəsi ilə aşağı-aşağı buna doğru yaxınlaşır. Ətrafındakılar yaxınlaşmağa mani olanda deyir, səbirli olun. Səbirli olun, görək nə deyir. İndi səni mən olsam, biraz elə böyrdəkilərinə də biraz da deyərdim ki, kənarlaşdır o kim, mən kim, o halda mən onunla nə danışacağım və s. Amma bu cür davranmadı. O gəldi, dayandı Ayətullah Şeyx Şüştərinin qabağında. Dedi ki, məni görürsən, mənim halımı görürsən, Ayətullah Şeyx Şüştəri dedi, bəli, sən məni gördüyün kimi mən də səni görürüm. Dedi, o məşhur dillər əzbəri olan, şöhrəti olan sözləri, əsərləri, kitabları insanların qəlbində yer alan Ayətullah Şüştəri sənsən? Dedi, bəli, mənəm. Dedi, sənə bir səmimanə bir sualım var. Doğrudan da bəzən Allah bir uşağın, bir insanın dili ilə adama bir agahlıq verir. Deyir, məni görürsən, mən buyam. İçki içən, şərabxor, sərxoş, əlində şərab şüşəsi. Deyir, məni kimdən soruşsun, məni elə belə deyəcək. Mənim içimdə budur.
çölüm də budur. Yəni, mən elə bu şəkildəyəm. Amma istəyirəm səndən soruşam, sən elə bu göründüyün kimisən, yoxsa sən də dalda da günah eləyib, amma üzdə belə görsənirsən. Yəni, mənim içimlə çölüm, daxilimlə xaricim, batinimlə zahirim eynidir. Sənin də mi belədir? Deyir, bir anlıq dayandım. Deyir, o söz bir ömür mənim qulağımdan getmədi. Və mənim daha da Allaha yaxın olmağım üçün o söz məndə təsir qoydu. Və Allaha daha yaxın, daha səmimi. Yəni, burada əslində ibrət bilirsinizmi nədir? Hər birimiz ibadət əhli kimi görünə bilərik. Günah günahdır. Yəni, o dində deyil deyə günah eləyir, ona günah sayılır, sən dindəsən deyə sayılmır və yaxud da sənə sayılır, ona sayılmır, belə bir şey yoxdur. Amma din adı altında günah biraz da çirkindir. Biraz da sözün həqiqi mənasında qəbul edilməzdir. Yenə deyirəm, günah Allah qatında eynidir. Amma bilənlə bilməyənin hökmü eyni olmaz. La yestəvilləzinə yələmunə o la yələm. Bilənlə bilməyənlərin hökmü də bir olmaz. Ona görə möhtərəm müsəlmanlar, biz bu məsələdə son dərəcə diqqətli olmalıyıq və bir şeyi də unutmamalıyıq ki, təvazukarlıq insanı yüksəldər. Təvazukar olan insan heç vaxtı özünü insanlardan ayırmaz. Xüsusilə süfrə başında olanda, baxsaq, Həzrəti İbrahim əleyhissalamın o son dərəcə qonaqpərvərliyi, Xəlilullah məqamına çatması belə məhz təvazukarlıq olmasının göstəricisidir. Həzrəti Musa'ya biz örnəklər verə bilərik. Sözümü xülasələşdirim, bir neçə kəlmə də xanım Rüqəyyə salamullahi əleyhadan danışam. Həzrəti Musa'nın o əhvalatını eşidibsiniz. Şüeyb Peyğəmbərin oğlu yox idi. Qızları qoyuna otaranda, bir yerdən, səhradan keçəndə görür o, iki xanım, iki qız quyunun ağzındakı daşı qaldıra bilmir. O daşları kənar eləyir, qoyun sürüsünə su verirlər. Xanımlardan, qızlardan biri deyir ki, sən bizə yaxşılıq elədin. Amma bu yaxşılığın qarşılığını verəcək bizdə bir şey yoxdur. Bizim bir yaşlı və xəstə naxoş atamız var. Bizimlə birlikdə gəlsən, atamız sənin ücrəti, muzdu, haqqı verər. Gəlirlər, Həzrəti Şüeyb Peyğəmbər çox səbirli olmuşdu. Və səbirinin qarşılığında Allah ona buyurmuşdu ki, Səəxdimu ki, kəlimi Musa. Kəlimullah olan Musanı sənə xidmətçi qərar verəcəm, xadim qərar verəcəm. Halbuki Həzrəti Musa məqamca Şüeybdən üstün idi. Dörd səmavi kitabdan biri, Ulul Əzm Peyğəmbər, şəriət sahibi olan Peyğəmbər, Tövratın sahibi Həzrəti Musa idi. Turi Sinada Allahla danışardı. Amma səbrinin mükafatına görə Allah onu, orada bir uzun bir qissə, hadisə var, mən oradan keçirəm şərt əhdlərini və Şüeyb Peyğəmbər deyir ki, mənim bu qoynumu otarmağa bir çoban yox, mənim oğlu övladım da yox, əgər razı olsan, bu qoyunları otarasan, razılaşırlar, sözün bu hissəsindədir. İlk günüdür ki, Həzrəti Musa aleyhisselam Şüeyb Peyğəmbərin qoyun sürüsünü otlaq sahəsinə çıxarıb, elə təzə çatmış, sürüdən bir keçinin balasına çəpiş deyərlər də, bir yerdə fərağat durmaz. Sürüdən ayrılır. Bir hədisdə oxudum, Həzrəti Musa aleyhisselam 2 saata yaxın, təqribən 2 saat onun ardıca qaçır, onu tutsun sürüyə qaytar. Bəzi hədislərdə var, zöhrə qədər, indi neçə saat çəkib də o qeyd olunmur.
Deyir, iki saatdan sonra ya zöhrə yaxın ki, o keçi balası cəbşi tutur, tutandan sonra onu bir bağrına basır, öpür. Amma sən mən tutsaydı, ona çatsaydı, başına nə oynasardı, bir Allah bilir, bir özümüz. Amma Həzrəti Musanın mütəvazeliyinə bax, onu tutur, bağrına basır, öpür. Deyir, mən iki səbəbə görə sənin ardınca qaçıram. Bir, budur ki, sən sürüdən ayrı düşdüyüyə görə bu səhrada qurda quşa yem olarsan. Qurda quşa yem olmayasan deyə sənin ardınca qaçmışam. İkinci səbəb də bu mənim birinci iş günümdür. İstəmirəm ilk günündən sahibimin yanında etibarımı, güvənimi itirim. Yəni elə birinci gündən desə bir keçi balasını bada vermisən, burada quşa yem eləmisən, mənim onun yanında güvənim qalmaz. Bu iki səbəbə görə mən neçə saatdır sənin dalınca qaçıram. Bağrına basır, onu gətirir sürüyə. Bax mütəvazeliyə. Bir heyvanla belə təvazukar davranış Həzrəti Musanı Kəlimullah məqamına gətirir, çıxarır. Ona görə biz gərək insanlarla son dərəcə səmimi və mehriban davranaq. Bəli, bugün Əhl-i Beyt əleyhimussalamlardan bizə yadigar qalan və hadisələri ilə qəlbləri kəbab edən kövrəldən bu 3 yaşlı və ya 4 yaşlı balanın əhvalatıdır. Biz mühərrəmlik dönəmində xanım Rüqəyyə salamullah əleyhə haqqında çox danışmışıq. Amma sadəcə olaraq, xülası olaraq da bugün xanımın şəhadət günüdür. Səfər ayının 5-i şəhadətinə tarixi gün olaraq bugünə düşdüyündən bildiyimiz kimi İmam Hüseyn əleyhissalam öz körpə balalarını götürüb gəlmişdi və xanım Rüqəyyə salamullah əleyhə da bir neçə tarix varımızdır. Mən bu danışdığım tarix Ənvaru Şəhadə kitabı var. Hilal ibn-i Nafi adlı bir nəfər deyir, Aşura günü idi. Mən gördüm bir balaca, 3 yaşlı bir körpə İmam Hüseyn əleyhissalamın ətəyindən yapışıb. Əl-ətəş, əl-ətəş, susuzuq, su istəyirəm deyə imam cavabında buyurdu ki, səbirli ol, tələsmə, cəddim Rəsulullah sizi sirab edəcək. Hilal ibn-i Nafi deyir, mən soruşdum ki, bu qızcığaz, bu balaca uşaq kimdir? Deyir, tanıyanlar mənə dedi ki, bu Hüseyn ibn-i Əlinin 3 yaşlı balası, qızı Rüqəyyə salamullah əleyhədir. Xanım üçün çox çətin. Kərbəlanın ümumilikdə bütün hadisələri, bütün səhnələrinə baxsaq, kövrəlməmək mümkün deyil. Qəmlənməmək, düssələnməmək mümkün deyil. İmam Hüseyn əleyhissalamın ən çətin anları hamısı çətindir. Amma çətin anlarından biri də o idi ki, daha kimsəsi qalmamışdı meydana gedir. Allah heç kimi yalqız eləməsin, köməksiz, çarəsiz eləməsin. Aramızda cavan qardaşını itirən əzizlərimiz var. Allah onlara səbir versin. Allah şəhidlərimizə rəhmət eləsin. Düzdür, fərq eləməz yaşlı cavan. Amma səmimi etiraf edək, cavan dünyasını dəyişəndə insana çox təsir edir, çox yandırır. İnsan çox çətinliklə unudur. İmam Hüseyn əleyhissalamın Qəməri Muniri Bəni Haşim Həzrət Əbəl Fəzlağa dünyasını dəyişəndən sonra, Əli Əkbər oğlu dünyasını dəyişəndən sonra o körpə balalar əllərində sucamı gəlirdilər
İmam Hüseyin'in xeyməsinə. Amma İran idi ki, daha suyun ardıca gedəcək kimsə qalmamışdı. İmam Hüseyin əleyhissalam balaları ilə vidalaşır və sağollaşır. Bacısı Zeynəb salamullahi əleyhanı çağırır yanına, bir-bir balalarını ona tapşırır. Buyurur ki, bacı Zeynəb, elə ki gördüm məni at üstdən yerə saldılar, mən atın üstündən yıxıldım yerə və aleykunnə əl-fərar. Balalarımın əlindən tut xeymələrdən çıx qaç gənəm. Qardaş üçün ağır olar bacıya bu sözləri deyə. Dedi, çünki bu namərdlər məni qətlə yetirəndən sonra, şəhadətə yetirəndən, şəhid edəndən sonra xeymələrə hücum eləyəcəklər. Xeymələrə od vuracaqlar. Balalarım at ayaq altında qalar, od tutar yanar, əllərindən tut qaça bildiyiniz qədər xeymələrdən kənarlaşın. Sağollaşıb gedəndə xanım Rüqəyyə salamullahi əleyhə evində o qız körpəsi olan bilər. Ata evdən çıxanda, qız ata ilə gəlmək istəyəndə, ata yox deyəndə, oğul uşağın görərsən qapıya qədər gələr, gələr atanın ayağından yapışar. Amma qız uşağında Allah belə bir xislət, onun fitrətində xislət qoyub ki, ya ağlayıb geri qaydar, ya boynunu bükər ilə olduğu yerdə ağlayar. İmam Hüseyin əleyhissalam görür arxadan, o balaca qızı Rüqəyyə salamullahi əleyhanın səsi gəlir. Deyir, atacan, əgər atdan düşüb məni qucağa almasın, mən xeymələrə qayıtmaram. O əzəmətdə, şəhamətdə imam atın üstündən inir, gəlir o balanı alır diz üstünə. Nəvaziş edir, nazlım, qızım, balam, Rüqəyyə, niyə ağlayırsan? Axı, sən su istədin, mən gedirəm, su gətirəm. Əlini başına çəkəndə o nazlı bala başlayır ağlamağa. Deyir, qızım, niyə ağlayırsan? Deyir, ata, mən atasız qalacam deyə mənim başıma əl çəkirsən. Mən yətimə qalacam deyə mənim başıma əl çəkirsən. Deyir, qızım, niyə belə deyirsən? Deyir, ata, mən şahid olmuşam. O şəhidin ki, körpə balası olardı, atasının ölüm xəbəri gələndə o körpələri alardım dizinin üstünə, onların başına əl çəkərdim. Ata, sən də onlara elədiyi mən eləyirsən. Mən bilirəm, sən gedib qayıtmayasın deyə mənim başıma əl çəkirsən. Deyir, nazlım, balam, Rüqəyyəm, axı sən su istəyirsən, gedəm su gətirəm, bax balanın fədakarlığına. Deyir, ata, daha səndən su istəmirəm. Deyir, qızım, axı susursan, su istəyirdim məndən. Deyir, atacan, bilirəm, gedib qayıtmayasın deyə istəmirəm. O körpə balalara deyərəm, su üçün səni xeyməyə gəlməz. Susuz olanlar sənə su üçün gəlməz. Qızım, niyə? Buyurur, atacan, əmim Əbəlfəzli suya gedəndə dedi, nazlım, Rüqəyyəm, gedirəm, su gətirəm, amma getdi, qayıtmadı. Qardaşım Əli Əkbər gedəndə dedi, nazlım, bacım, Rüqəyyə, gedirəm, su gətirəm, getdi, qayıtmadı. Ata, sonda dinsiz ətşan əsqərimi, qardaşımı apardın, su əvəzinə qanına bələşərək, qəltan edərək xeymələrə qayıtardın. Ata, bilirəm, sən də gedib qayıtmayasın deyə istəmirəm meydana gedəsən. Odur ki, o 3 yaşlı bala elə son anlarından qəm, qüssə içərisində idi. Aşuranın günü xanım Zeynəb salamullahi əleyhə deyir, mən o körpə balaların əlindən tutaraq qətligahı gəzirdim. Deyir, çıxır bir yerə gəldim, çatdım, gördüm bir başsız bədənə o qədər yarə, o qədər nizə, xəncər vurublar. Deyir, əlamətindən tanıdım, bu anamın yadigarı qardaşım Hüseyndir, çox istədiyim qardaşımdır. Deyir, yaxınlaşanda o nazlı bala atasını tanımadı. Sual elədi, ya əmməti, haza nəşümən,
Bibi Zeynəb, Bibi Can, bu kimin cəsədidir? Hansı günah üstə buna bu qədər nizə, bu xəncər, daş yarası? Deyir, mən deyə bilmədim, balam, bu sənin atan Hüseyndir, başı arxadan kəsilən atandır. Deyir, o bala əlamətlərindən biləndə ki, atasıdır, evində qız uşağı olan bilər. Əgər anası uşağı incidə, nənəsi, qardaşı vura, o gecə yatmaz, gözləyər atam gəlsin, şikayətin atasını eləyər. Deyir, o balaca bala əllərini açaraq, o başsız bədənə sarılaraq, dedi, atacan, bilirsən səndən sonra bizim başımıza nələr gəldi. Ata, səndən sonra xeymələrə od vurdular. Od viranda o balaca balanın ətəyini od tutmuşdu, yanmışdı. O yanıq o paltarını göstərir, deyir, atacan, bax, səndən sonra paltarıma od düşüb. O qardaşı Əli Əkbərin o quş varəsin, o məl, onlar namərdilər, o uşaq qaça-qaça atın üstən əyilib, qulağından sırqasını çəkmişdilər. Deyir, atacan, bax qulağıma, qulağımdan sırqamı çək, şikayətlərini eləyir, eləyir. Yol boyu əsirlər karvanı, bilirsiniz hadisələri. Mən sizdən soruşuram, evində bir balaca qızın olanda, barmağın əziləndə necə əsir? Dönə-dönə ata yaxşısan, öpür, qucaqlayır, ağlayır. Amma kör ola tarixi, bu səhnəni imamın o 3 yaşlı balası, atanın kəsik başını niziyə vurublar. İmam-ı Səccad buyurur, bizim üçün çox ağır idi. Gəlib deyərdi ki, bari bunu eləmişsiniz, heç olmasa biraz uzaq gedin. Bu balalar bu kəsik başları görməsin. Hərdən düşərdi, götürüb niziyə taxardılar. Çox ağır oldu. Amma sonda xanımın şəhadət anı bilirsiniz, buyurmuşdu ki, Şamda gəlib səni ziyarət edərəm. Hey ağlayardı, deyərdi atacan, bəs demişdin gələrəm, niyə gəlmədir? Qardaşı Əli Əkbərə çox bağlılığı var idi. Xanım Zeynəb Səlamın Lahəleyha deyir, bir gün kənarda xərabədə elə bir viranə yeri idi ki, üstü açıq. Gecələr soyuqdan əziyyət çəkərdilər, günüzlə istidən əziyyət çəkərdilər. Deyir, kənardan gördüm ki, xanım Rüqəyyə o nazlı bala, qardaşımın yadigarı, yeri öpür, ağlayır, yeri öpür, ağlayır. Deyir, yaxınlaşanda gəldim, gördüm, yerə əli ilə, barmağı ilə Əli Əkbər adın yazır. Qardaşının adını öpür, ağlayır, öpür, ağlayır. Amma o gecə bir gecə idi ki, o balanı sakit eləyə bilmədilər. O qəhrəmanı Kərbəla, müsibətlər anası, Zeynəb gəlir, qızım, su istəyirsən, su verin, acmısan xörək. Buyurur, bibi, mən nə su istəyirəm, nə xörək, amma atamı istəyirəm. Nə qədər edirlər, o balanı sakit edə bilmirlər. Qəsrə düşəndə o məlun Yəzid səsdən, səbəbin soruşanda deyirlər, Hüseynin o körpə balasıdır, körpə qızıdır, atasını istəyir. O namərd göstəriş verir ki, bir təbəqdə kəsik başı aparın, bəlkə sakit ola. Harada görünüb, atanı istəyən az yaşlı balıya onun kəsik başını göndərəsən. Tarix belə səhnələri müşahidə eləməyib. Əl-qissə, əl-qərəz xeymiyə çatanda, o kəsik başa gücü də çatmırdı o balanın. Bir xərabənin küncünə gətirir, üzünün qanını silir, dodağını o xeyzaranla, çıbuqla öpür, ağlayır, bağırına basır. Atası ilə danışır. Amma o 3 yaşlı bala Kərbəla hadisəsində şahid olanlardan ilk şəhidəsidir ki, xanım Zeynəb Səlamullahi əleyha deyir, mən bir onda gördüm ki, balanın səsi gəlmir, dedim, bəlkə ağlayıb, ağlayıb dayanıb. Amma yaxınlaşaq da gördüm, daha bala dünyasını dəyişib. Bəli, İmam Hüseyn əleyhissalamın bugün o 3 yaşlı balasının şəhadətidir. Allah dünyada onların ziyarətin, ıqbada şəfaətin bizlərə nəsib eləsin. Ölərki günədək bizi Qur'an və Əhl-i Beyt əleyhimin salamlardan ayrı salmasın. Allahdan diləyək, Allah
şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamın ziyarətin bu cəmə arzusunda olanlara, xüsusilə qarşıdan Ərbəyin ziyarəti gəlir, Allah bütün intizarını çəkənlərə nəsib eləsin. Bu göz yaşlarını qiyamətin günü bizə şəfaətçi qərar versin və ölərki günədək bizi bu qapıdan ayrı salmasın. Allahım, bizlər etiraf edirik, əliboş, üzüqara günahkar bəndələrik. Allah, günahlarımızı bağışlamamış, bizi bu dünyadan aparma günə. İlahi pərvərdigara, tövbələrimizi qəbul etməmiş, bizi öldürmə günə. Allahım, bilərəkdən, bilməyərəkdən etdiyimiz günahlar, xətalar, nöqsanlar var. Allah, büsbütün dualarımızın qəbul olmasına mani olan günahlarımızı bağışla günə. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar et günə. İlahi, dövrümüzün, zamanımızın, imamının zuhurunda təcil et günə. Bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar ver günə. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və Ali Peyğəmbərə sələvat zikr İranədən nazli balam, İranədən nazli balam, çam verdi din cəldi, çam verdi din cəldi. Qudaq dəri şirin kəlam, qudaq dəri şirin kəlam, çam verdi din cəldi. Mama!